şəmsə ya Zəncanın dərvazəsi olan Qirvə kəndindəyik. Tarixi kəndi sağı solu böyük qayalarının məhsul olmuş ortasından əpər çay geçir. Səhər körgən çıxır, gözüm sultanını Dedim sultan mı sen, o dedi yak yak Səhər körgən çıxır, gözüm sultanını Dedim sultan mı sen, o dedi yak yak Gözleri yalqınlı, kolları xınlı Dedim çolpan mı sen, o dedi yak yak Dedim ismin nime, dedi Ayxandır Dedim yurtun kayar, dedi turpandır Bu gözəl kəndi dolandıqda adam hiss edir ki, burada tarix yaşayır və tarixi və keçmişi burada adam ləms edə bilir. Deyirlər, burada çox-çox böyük şəxsiyyətlər yaşayır tarixi qələnin özündə. Nasreddin Şahın qardaşından tutdu. Ta Səfəviyyə dövründə böyük-böyük şəxsiyyətlər burada yaşayıblar, burada hökumətdarlıq eləyiblər və rüzgar keçiriblər. Amma təəssüflə görünür ki, buranın Ustani Zəncanın, yəni Xəmsənin Miras Fərhəngi İdarəsi əslən bura yetişmək və buranın qorumasında sem bu əbniyələri ki, tarixi və yüzüllər tarix var bunlarda. Sem buranın məscidi və ya tarixi hamamı ki, Səfəviyyə və Qazarlara mərbut olan bir dənə gözəl hamamdır. Təəssüflə başına ötürlənib və beqoli təxrib olmaqdadır. Dedi yaşımdır Dedim canan mı sen O dedi yap yap Lazıkça dedi kulumda
Əbhər çayı bu tarixi kəndin tam ortasından rədd olunmuş ki, son illərdə yuxarı qismətdə sət vurulma nəticəsində bu çayda quruyub və əhalinin dediğine görə çoxlu asiblər əkinçilik və bağdarlığa vurulubdur. Qurumuş çayda bir zaman su axırmış, aşağılarda və üstlərdə dəyirmanlar işlənmiş. Balıq olurdu və buranın gözəl ekosistemi varmış. Amma quruyandan sonra biz də burada həyat görmürük, suyun səsi də kəsilibdir, dəyirmanlar aradan gedibdir. Satar mısın o dedi yapıyor.